Buramişleştir palam, gözelmişleştir. Hamıya salamlar. Bugün biz gezmeye çıkmışıq kızlarımla. Balaca kızımın ad günüdür. Bəzən insanlar, bəzi belə deyək də, videolarımı baxıb deyir ki, siz çox pullusuz deyəsən. Əzim, bir gün istirahat eləmək üçün ayda bir, iki dəfə çox pul lazım deyil. Məsələn, mən gedib qab yuyaram bir günü, asistantlıq eləyərəm, amma istirahətə pul tapmaq olur. Bəzən hələ ola-ola çoxu istirahətə qıymır. Yəni, olanda da işlətmir, olmayan. Özə olanlar deyir elə. Xəsis insanlardan xoşum gəlməz, amma israfçılığı da sevməm. Bugün biz birinci qızımın ad gününə görə Mişleşə gəlmişik. Bura, belə deyək də, talanın son nöqtəsidir. Burada körpü var. Bax, bu körpüyə çatanda raf dayanır və oradan yuxarı isə dağ yoludur. Biraz gedirsən, ora Mişleşdir və bura gəlmək üçün çox böyük pul lazım deyil. 10 manatınız olsa bəsdir. 50 qəpik bura rafına. Çıxırsan ora yuxarı. Oturursan qəşəng bir yerdə, balaca bir yüngül bir şey də götürürsən, salırsan altına, su götürürsən, bir dürmək də hazırlayırsan, istirahat edib, kitab oxuyub, təbiətlə ünsiyyətdə olub, düşürsən yenə bura və sonra da yenə rafa minib gedirsiniz. Burada böyük bir məbləğ lazım deyil. İstəsəz, burada, məsələn, restoran da var, onu da ayrıca çəkib qoyaram. Düz aşağısında restoran var, orada da yemək yiyə bilərsiniz. O tərəflərdə də var. Yəni, çox para lazım deyil. Ən maksimum 20 manatınız olsa bu gözəlim istirahətə əldə edə bilərsiniz. Bizdə hava da çox gözəldir. Təbiyyətdən ən gözəl olması Mumbai'də yoxdur. Yoldur Mişleşə. Belə daşlı qayalı yoldur. Adama həm idman olur, həm adrenalin, həm də çox gözəl bir hisslər oyanır, enerji yaranır. Buradan biz piyada çıxırıq. Kalori yandırırıq. Nə qədər vaxtı çıxmıram deyə, oh, nəfəsim, ikinci nəfəsim hələ açılmır. Taşıda arıqlamaq istəyənlər Mişleşə gəlsin, Mişleş yoluna. Bunlar da bizim yol yolçuları. Yol arkadaşlarımız, çocuklar. Arada dayanıp nefes alırıq. Ama çok uzak değil, belə deyək de. 10 dəqiqəlik yol olar. Sadece nefes alabilmirik. Biraz şey alırıq. Pauza. Çocuklar da yoruldu, ha? Feeling myself in the best way. I'm gonna pretend it's my birthday. Got all of my friends going crazy. Cause this is how we do. Ha, əzizlərim, bir söz də deyim. Məsələn, illərlə sosial şəbəkələrdə oturursunuz, uzaqlara baxırsınız. Halbuki insan yaxınına baxmalıdır, yaxınlara. Hər nə var, yaxındadır, sənin içindədir, bir də təbiətdədir. Uşaqlarınıza tərbiyə verin. Orada illərlə sosial şəbəkələrdə boş-boş lağlağı eləmək əvəzinə. Çünki nəsillərdə düşüncə dəyişməlidir. Düşüncənin dəyişməsi üçün də bu hər kəsdən asılıdır. Bir adamın edəsi iş deyil. Deməli, bura Mişleş kəndidir. Buradan başlayır. Dağ yolu bitdi. 5-10 dəqiqədə çəkmədi də. Ha, burada yaşasaq, yəqin ki, həməli qıvraq olarıq. Bu kənddə 20 ev var. Qaz o, deməli, körpüyə kimi gəlibdir. Bura qaz çəkilmir. Ha, burada internet də yoxdur. Deyirlər, yerin altı ilə gətirilibdir. Amma hələ quraşdırılmayıb. Ümumiyyətlə, Zaqatalada internet bərbad gündədir. Nə bilim, deyirlər bu ilin sonuna yeni sürətli internet gələcəkdir. Bəlkə onda Mişleş kəndi də internet görər. Mişleş Saxur kəndidir və heç bir Saxur kəndində qaz yoxdur.
bu nə hikmətdir bilmirəm, saxırlar. Çünki siz susursuz, ağlamayana məmə verməzlər. Bir izləyicimin korrekt etdiyi kimi ağlamayana süt verməzlər deyək. Bir dəfə də siz deyən olsun. İşliş kəndində bir də mən nəyi müşahidə etdim? Hara gəldi bu kənddə zibil atmırlar. Amma bizim kəndlərin çoxunda hara gəldi zibil atırlar, kuloklar göydə uçuşur. Elə bil ki, o kulokları yandıra bilmirsinizmi? O kənd yerində qabıqları, bütün hər şeyin qabığını mala verə bilərsiniz. Qalan ancaq tullanmalı görsən ki, ayda bir kulok olmur. Yəni, mən Mişleşdə, belə deyək, zibil yerə rast gəlmədim. Çünki bura bir neçə dəfə gəldim. Bir evdə Azərbaycan bayrağı belə asılıbdır. Baxın. Sonra deməyin, az sayılı xalqlar belə. Az sayılı xalqlar kimi Azərbaycanı sevən, onun uğrunda mübarizə aparan, yeri gələndə ən gözəl gənclərini qurban verən millətlər demək olar ki, ən birinci yerdə saxurlar, avarlar, talışlar durur. Ayrı seçkilik eləyənlər də özünə Azərbaycan, Türkiyəm deyənlərdir. Yəni, kör-kör, gör-gör. Mən Azərbaycançılığı təbliğ edirəm. Çünki tarixini bilirəm. Tarixini bilməyən xalq heç vaxtı xoşbəxtliyini, öz duruşunu, öz belə deyək, idarə sistemini tapa bilməz. Yəni, bu ölkədə fərqi yoxdur. Hər kəs əzilir. Məsələn, qadınlı, kişili. Amma biz patriarxal rejimik. Ona görə də yenə də kişilər daha çox şey eləməlidirlər. Çünki birincilik sizdədir. Kişilər. Qorxmaq kişiləri kişilikdən edir. Duruşunuzu, strukturunuzu pozur. Nədən qorxursunuz ki? Qaz istəməkdən, internet istəməkdən, təhsil istəməkdən yaxşı, iş istəməkdən, uşaq pulu istəməkdən, pensiya istəməkdən. Nədən qorxursunuz ki? Buram işləşdir, balam, gözəlm işləşdir. Xalqı da gözəl, mehriban, hamıya açıq. Burada bir, yəni bir ara ev almaq istəyirdim. Ya da torpaq alıb ev tikmək. Bura ona görə çox gəldim. Çünki sakit, hamıdan və hər yerdən uzaq bir yerdir. Amma ev tikmək bir qədər, belə deyək də, qarantiyasız idi. Saxladım bu xəyalımı sonraya ki, bir gün yenidən imkanım olar. Burada torpaq alaram və balaca bir domik quraşdıraram. Yay aylarında gəlib burada oturaram. Yəni, ümumiyyətlə, belə deyək də, Mişleş kəndi, bax buna görə mənə bu xoşuma gəlir ki, o harınlanmış adamlardan, məmurlardan uzaqdır. Qulaqlarımızı çəkək, kiş-kiş eləyək. Bura gəlib buranın simasını da pozmasına. Bura, buranın qədrini bilən, dəyərini verən, Mişleşə nəsə edən insan gəlsin. Yəni, təbiəti ilkin başlanıcını pozan olmasın. Tənbəllər. Görsünüz, hər nə var, orta yaşlılarda var. Hev ki, biz yazdıqlar, sendviç, sıxılmış nəsillik. O, uşaq təbiətli ata-analarımızla narsist uşaqların arasındakı bir sendviç nəsillik. Qeyri-adi və sayıca da çox az bizim kuşaq. Bu haqda ayrıca danışaram. Yolumuz isə davam edir. Bir də onu demək istəyirəm sizə ki, heç vaxt insanlara və hadisələrə taxılıb durmayın. Hər kəs həyatda bir yol alıb gedir və bir gün bu yol sona çatacaq və arxaya baxanda orada desə maraqlı bir şeylər yoxsa sizin həyatınızın
Yani yaşamadığınızı anlıyorsunuz ve ölmeyi istemirsiniz. Buna göre de anı yakalamak lazımdır. Arada bak böyle anı yakalamak çok bir çetin bir şey değil. Sadece tembel milletik. Bir tanışımın dediği kimi bu millet çok tembel, çok savatsız öğrenmeye, nesilemeye ama deyir heç neye bakmayarak yine yaxşı yaşayır. Yəqin. Yine yaşayır da yani. Ha. Bəzən də insanlardan inciyirsiniz. Yolun hansısa hissəsində sizinlə rastlaşır. Yolları kəsirişir. Sonra sizdən ayrılırlar. Amma yaxud da siz onlardan. Amma o yol aralığında belə deyək də Tanrı evren sizə göndərib. Kimisə möhkəm yapışmalı deyilsiniz. Gedəni saxlamalı deyilsiniz. Gedən getməlidir ki, yeni aşamada yeni insanlar, yeni nesneler hayatınıza girsin. Yolunuz ve yolumuz güzel olsun, uğurlu olsun. Bura yolun ayrıcıdır. Beləliklə, yolda bəzən zərurətlər bizi nəyəsə məcbur eləsə də, yolun ayrımları olur. O ayrımları seçim etmək bizdən asılıdır. Gedək bir tane su içək. Orada bulaq var. Enerjidir. Tembole dağ suyu. Nə yazılıb orada? Eko dəhlizin təşviqi ilə heç olmasa bak bu layihə ilə bura bir bulaq çəkiblər ha. Belə çıxır. Almanlar çəkib də bir yola baxır. Ha, Almanlar çəkir. Almanlar burada hər şeyi çəkmək istəyiblər. İşıq, hər şey. Amma bizimkilər qoymayıblar. Niyə? Çünki bir dəfə çəkəcəkdilər. Yeyintiyə, sonra korrupsiyaya imkan olmayacaqdır. Qabdan su içirmiş. Bir gün görür ki, bulaqda bir oğlan cavan ilə su içir. Əli ilə. Ondan sonra qabı da pullulur. Ona görə mal mülk hərisliyi olmayın, əzizlərim. Özünüzü sevin. Özünüzü yaradın. Öz yolunuzu yaradın. Doğru düzgün evrenə də nəsə verinək. Zibirləməyin. Təbiəti zibirləməyin, istifadə edin. Biz adi görsəm, mən salfetkam. Əlimdə gəzdirirəm, kullanmıram. En dertli yerimdir bu zibili hara geldi sulama. Allah belanızı versin onları. O zibil size kaydı hayatınıza. Bax, həyat da böylə. Bəzən bu yol kimi daşlı, kəsəkli ola bilər. Həyatın planları var bizdən çox. Biz sadəcə nəsə istəyəndə ilk addımımızı atmalıyıq. Qalanı, bax belə, ilk addımı. Qalanını yol özü göstərəcək. Bu yol bağlıymış. Həyat yolu da belədir, bax. Hansısa seçim edirsən, gedirsən, bir de dalana dirənirsən. Orada dayanmalı deyil səni. Qayıtmalısan başlanğıc nöqtənə və yenidən, belə deyək, yenidən oradan fikirləşib, düşünüb yeni yol seçməlisiniz. Thank you.
Ha, özde çay hak. İndi istiyorsunuz. Zas. Yani burası Tayankas. Dayanda şeyden bura mişleşti diye şey hazırlayıram. Mənim gözəl. Beləliklə, əzizlərim, biz gəlib çatmışıq Mişleşin tam ucu nöqtəsinə kəndin. Və belə ki, mənim ən böyük xəyalım, ən böyük arzum nədir? Burada balaca bir torpaq alıb ev tikmək. Xəyallar gerçəyə çevrilir. Əgər doğru düzgün quraşdırsan və ona yol alsan. Və beləliklə də bax, bu gözəl yerdə mənim xəyallarımın, eləcə də sizin xəyallarınızın həyata keçməsi diləyi ilə hələlik xoşça qalın və dağ havası kimi, dağ çiçəkləri kimi, dağların suyu qədər bir əsil, nastayəşi ömür arzu edirəm, həyat arzu edirəm sizə. Hələlik. Oh,